Hoş gördük. Hoş gördük. Necəsən? Laf yaxşı. Gedirdinsə sözüm yox. Heç olmasa mənlə bir quruca xudafizləşəydi. Ya bir qırıq kağız qoyaydı. Sağlıqla qal, bağışla, mən özgəsini istəyirəm. Nə böyükdür ki? Nə sənin dalınca ağlayandım, nə də tutub səni zorla saxlayan. Bilirəm. Çox yaxşı. Onda bəs niyə demişdin güya məndən qorxursan? Qorxub eləmirdim. Görmək istəmirdim, vəssalam. Niyə? Elə belə. Bəlkə zəhmət də olsa, məni başa salasan. Nəyə görə? Haçansa məni sevirdin axı. Elə şey olmayıb. Olmayıb? Onda bəs mənə dediyin o sözlər nədir? Sənə heç nə deməmişim. Səndə vicdan var? Yox. Niyə mənlə bu cür danışırsan?